Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Space Xəbərin saat 14 buraxılışına baxırsınız. Studiyada İlknur Aşurovada əvvəlcə ölkə və dünya gündəmindən əsas xəbər başlıqlarına nəzər salaq. Azad edilən ərazilərdə zərərsizləşdirilən minaların sayı açıqlandı. Azərbaycan bu il Türkiyə və Avropaya 11 milyard kubmetr qaz nəql edib. Xızıda meşəni yandıran şəxslər saxlanıldı. İstanbul'da mükafatlandırma mərasimi keçiriləcək. İndi isə daha ətraflı. Dünən axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Yuxarı Şorca və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən, Kəlbəcər rayonunun Zəyli və Yuxarı Ayrım yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrimizin müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri adekvat cavab tədbirləri görüb. Vətən müharibəsindən sonra 50 min hektardan artıq ərazi minalardan təmizlənib. Bunu Mina Təmizləmə Agentliyinin yeni logosunun təqdimat mərasimində qurumun idarə heyətinin sədri Vüqar Süleymanov deyib. Bildirib ki, mina axtarışına Anamayla yanaşı Müdafiə və Fövqəladə Hallar Nazirliklərinin əməkdaşları da cəlb olunub. İndiyə qədər 67 min mina və partladılmamış silah sursat təmizlənib, bu istiqamətdə işlər davam etdirilir deyə qurum rəsmisi əlavə eləyib. Bu il Trans-Anadolu və Trans-Adriatik qaz kəmərləri ilə Türkiyə və Avropaya ümumilikdə 11 milyard kubmetr qaz nəql edilib. Bu barədə Energetika Naziri Pərviz Şahbazov Twitter hesabında paylaşıb. Xatırladaq ki, Azərbaycan qazı Avropaya TAP vasitəsilə nəql olunur. Mavi yanacağın kommersiya məqsədli nəqlinə ötən il dekabrın 31-də başlanılıb. Cənub qaz dəhlizi layihəsinin bir hissəsi olan TAP kəməri ilə Şahdəniz 2 layihəsi çərçivəsində hasil olunan qazın ilkin olaraq ildə 10 milyard kubmetrinin Avropaya nəqli nəzərdə tutulur. Bu boru kəməri Yunanistan, Albaniya və Adriatik dənizindən keçməklə İtaliyanın canıbına qədər uzanır. Kəmərin potensialı onun ötürücülük gücünü 2 dəfə artıraraq ildə 20 milyard kubmetrə çatdırmağa imkan verir. Daşkəsən rayonunun Molla Həsənli kəndinin yolu bağlanıb. Bu barədə görüntülər sosial şəbəkədə yayılıb. İddiaya görə rayonda dəmir filizi qazıntıları zamanı uçqun olub, nəticədə yol bağlanıb. Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli bildirib ki, hadisənin baş verməsindən xəbərdardılar, hazırda isə yolun açılması üçün işlər görülür. Qeyd edim ki, hazırda yolun açılması istiqamətində işlər davam etdirilir. Əraziyə mədən tərəfindən texnikalar cəlb olunub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yolun açılması istiqamətində görülən işlər nəzarət altında saxlanılır. Maksimum dərəcədə çalışılır ki, qısa müddət ərzində yol ilə avtonəqliyyat vasitələrinin hərəkəti tam bərpa olunsun. Yolda təbii ki, hərəkət tam bərpa olunduqda bu barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Aparılan tədbirlər çərçivəsində yolda hərəkətin təmin edilməsi istiqamətində işlər davam etdirilir. Operatorumuz da göstərsin. Gördüyünüz kimi texnikalar cəlb edilib və əsas məqsəd Uçqar dağ kəndlərinə gedən avtomobil yolunun hərəkətini təmin etməkdir. Onu xüsusilə qeyd edim ki, torpaq uçqunu nəticəsində rayon mərkəzi ilə əlaqəsi kəsilən kəndlər daha çox uçqar ərazilərdə yerləşən kəndlərdir. Xəbər verdiyimiz kimi, ötən gün Lerikdə yerli turistləri daşıyan avtobus qəzaya uğrayıb. Ağır qəzada 8 nəfər dünyasını dəyişib, yaralananlar isə xəstəxanaya yerləşdirilib. Lerik rayon mərkəzi xəstəxanasından xəsarət alanların son vəziyyəti ilə bağlı açıqlama verilib. Dünən Lerikdə baş verən ağır yol qəza hadisəsində xəsarət alanların son vəziyyətləri barədə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinin müdiri Ergiz Baxşəliyev bildirib ki, qəzada 8 nəfər yaralı xəstəxanaya daxil olub. Onlardan biri kişi, 7 nəfər isə qadındır. Xəstələrə ilkin yardım olunub və reanimasiya şöbəsinə yerləşdiriliblər. Onlardan ikisinin Şəfayət Fəracova və Şəfiqə Ağayevanın vəziyyətləri ağırdır.
Xəsarət alanın əsas diaqnozları qapalı kəllə beyin travması, beyin silkələnməsi, döş qəfəsinin travmasıdır. Xəsarət alanların ikisinin vəziyyəti digərlərinə nisbətən ağırdır. Ağayeva Şəfiqə, Fərəcova Şərafət. Onlarda qapalı kəllə beyin travması, beyin silkələnməsi, döş qəfəsinin travması, pnevmotoraks, bir də aşağı tərəflərində sınıqlar. Hazırda xəstələrin müalicəsi Lənkəran rayon mərkəzi xəstəxanasında davam etdirilir. Rövşən Almazoğlu, Səbinə Siyablı, Space Xəbər Lirik. Meşələrdə və meşə ətrafında baş verən yanğınlar həm ekoloji tarazlığı pozur, həm də təbiətə külli miqdarda zərər vurur. Yay aylarında intensivləşən yanğınların profilaktikası eyni zamanda bu əməlləri törədən şəxslərin müəyyən olunması istiqamətində müvafiq qurumlarla qarşılıqlı iş görülür. Aparılan belə araşdırmalar nəticəsində 3 nəfər saxlanılıb. Xızı rayonun Baxşılı kəndində quru otlaq və ağaclıq sahələrinin yandırılması ilə bağlı rayon polis şöbəsinə daxil olan məlumat əsasında əməli törətməkdə şübhəli bilinən şəxslərin kimliyi müəyyən edilib. Aparılan araşdırmalarla müəyyən edilib ki, istirahət zamanı piknik edən bir qrup şəxs ocağı nəzarətsiz qoyaraq odun söndüyünə tam əmin olmadan ərazini tərk ediblər və nəticədə yanğının miqyası genişlənib. Davam etdirilən tədbirlərlə əməli törətməkdə şübhəli bilinənlər Bakı şəhər sakini Talə Hüseynov və Şəmkir rayon sakinləri Rafiq Mamedov və Bəyoğlan Hüseynov saxlanılıblar. Rayonun Baxışlı kəndi ərazisində yerləşən meşəliyə 8 ayda üzrələrində pişdik evi gəlmişdik. Gəlində ocaq qaradıq, meyə pişirmək üçün. Burada çiçək ihtiyacı çıxındıqdan meşəlik yanım baş verir, otlar sahəsində. Nə qədər söndürməyə çalışsaq da bunun ötəsində gələr. Qeyd olan hərəkətlərdə Cinayət Məcəlləsinin 187-ci maddəsinin tərkib əlamətləri olduğundan fakta görə Xızı rayon polis şöbəsində cinayət işi başlanıb. Hazırda cinayət işi üzrə zəruri istintaq hərəkətləri davam etdirilir. Emin Vagifoğlu, Fikir xanım Ümmət qızı, Space. Dünyanın müxtəlif ölkələrində də yanğınlarla bağlı vəziyyət ürək açan deyil. Almaniyada və Qazaxıstanda meşəli ərazilərin yanması səbəbindən hətta fövqəladə vəziyyət elan olunub. Pakistan isə daşqınların yaratdığı fəsadlardan əziyyət çəkir. Ölkə xaricində daha hansı hadisələr baş verir? Ətraflı xarici xəbər blokunda. Almaniyanın Saksoniya-Anhalt əyalətində yerləşən Harzdabroken dağının yamacından başlayan meşə yanğınlarının gecə saatlarında sürətlə yayıldığı bildirilib. Bölgədə 62 hektar ərazinin yanğından zərər çəkdiyi paylaşılan açıqlamada Harz bölgəsinin qubernatoru Tomas Balserovskinin yanğınla əlaqədar fövqəladə vəziyyət elan etdiyi qeyd olunub. Açıqlamada yanğınla mübarizədə 300 yanğın söndürənin vəzifə yerinə yetirdiyi mülki təyyarələr üçün Broken dağı ətrafında 40 kilometr məsafədə uçuş üçün qadağa zonası yaradıldığı vurğulanıb. Qazaxıstanın şimalında Kostanay vilayətinin hakimiyyət orqanları meşə yanğınları ilə əlaqədar bölgədə fövqəladə vəziyyət elan edib. Bu barədə vilayət administrasiyasının mətbuat xidməti məlumat yayıb. İyunun 14-dən bu günədək davam edən yağışlar nəticəsində 450 uşaq, 262 qadın olmaqla 1314 nəfər həyatını itirib. 12703 nəfər isə yaralanıb. Yağışlar nəticəsində yaranan daşqınlar ölkəyə 10-12,5 milyard dollar ziyan vurub. 5735 kilometr yol, 246 körpü və 173 iş yeri dağılıb. 705405 təsərrüfat heyvanı tələf olub. Yağışlardan 33,4 milyon insan zərər çəkib. Çinin cənub-qərbindəki Sichuan əyalətində 6,8 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanlar 1,1 milyon nəfərin yaşadığı Qars-Tibet Muxtar mahalında qeydə alınıb. Zəlzələnin episentri yerin 16 kilometr dərinliyində olub. Hadisə nəticəsində hər hansı bir itki və ya fəsadlar barədə məlumat verilməyib. Əhaliyə növbəti mümkün təkanlarla əlaqədar ehtiyatlı olmaq tövsiyə edilib. Dildə, fikirdə, işdə bir olanların yeni layihəsi. Azərbaycan-Türkiyə Strateji və Ekonomi Klubunun Bakıda təmsilçiliyi açılır. Bundan bağlı Space Xəbərə klubun təşkilatçıları danışıb bildiriblər ki, Türkiyədə illərdir fəaliyyət göstərən klub özündə sənət, siyasət, idman və iş adamlarını birləşdirir. Hər il bu sahədə seçilənlər mükafatlandırılır. Bu il 5-ci dəfə keçiriləcəyi mərasim noyabrın 23-də İstanbulda baş tutacaq. Buraya geliş amacımız zaten hem Türkiye-Azerbaycan Strateji ve Ekonomi Kulübü'nün
Bakü'de bir temsilciliğini açıyoruz. Türkiye-Azerbaycan ilişkilerinde dilde, fikirde, işte birlik düsturuyla yola çıktığımız bir platformdan bahsediyorum. Ve bunun akademinde de biz bu sene 5. Türkiye-Azerbaycan Kardeşlik Ödülleri Gecesi'ni düzenleyeceğiz. Bu geceyle alakalı zaten sizin yayın kuruluşunuz Space TV sağ olsun bizlere her yıl destek veriyor. Bu birlik beraberlik gecesinde bizleri yalnız bırakmıyor. Onun için sizlere Space TV ailesine çok çok teşekkür ediyorum. Bu organizasyonun en önemli amacı birlik beraberliğimizi tüm dünya kamuoyuna pekiştirmek ve her yıl düzenli olarak, geleneksel olarak bunu sağlamaktır. Azerbaycan'a gelmemizin bu seneki en önemli sebeplerinden bir tanesi de biz Türkiye-Azerbaycan Strateji ve Ekonomik Kulübümüzün bu sene Azerbaycan temsilciliğini verdik. Şimdi burada bir şubemizin açılışını yapacağız inşallah. Allah nasip kısmet ederse. Bu saatte çatdıracaklarımız bu kadar. Haberlerin saat 17 buraxılışında görüşene dek helalik.